Otele gitmiştim. Dediler ki, bəs belə belə. Mən də Çınar müəllimlə danışdım. Dedi, işi köçürmüşəm Gəncəyə, gəl bura. Elə ora gedirdim, dedim, bir yol üstü səninlə də görüşüm. Yaxşı edirsən, xoş gəlibsən. Sağ ol. Fəxri, mən neçənci dəfədir gəlib gedirəm bura. Hələ bir dəfə də olsun Çınar müəllimi burada görməmişəm. Gəlmir buralara. Yo, niyə? Beyninə buyuranda gəlir. O gün də gəlmişdi. Bir dənə səni çatmırdım, Akşin də buradaydı. Akşin nəyə gəlmişdi, xeyir ola? Onun xeyri təpəsinə dəysin, ondan xeyir gələndi. Gəlif yapışıb yaxandan ki, məni dənizə sən atdırırsın. Sən niyə? Qardaş, qolunu çirməliyib düşmənin axtarır. Ona görə də dörd tərəfindən şübhələnir. Mənə da zəng eləmişdi, işicə görüşək. Mənim işim var, gücüm var, vaxtım olmadı. Zəng elədi, zəngini açamadım, biraz uzandım. Gəlif yaxamdan yapışıbdı ki, əgər sənin günahın yoxsa, niyə mənlə qaçsın? Niyə mənlə gizlənsin? Ay ki, bilsən keyf ara çıxıb. O say demişdim, ey anamın görüşmək istədiyi adam. O, bizi nişan verən adamı deyəcək. Onu da tutdular, öyrənənmədik. Bu içərdə olanda Akşin Əzilov keyf onunla da görüşür. Heç kim çörəyi burnuna yemir. Maksudu sən satmısan. Özü Akşinin telefonunla. Xərcini də sən çəkəcəksən. Onu kim deyir? Akşin özü. Akşin polisdə Maksudla görüşüb. Onda deyib. Dinçləyənmir bə, hər yerə batır. Anama deyibdi ki, mənim qətlimi sifariş verən adamı tapmayınca burdan gedən böyülə. Məsələ fikirə getdim, yəsən. Oturduğunuz yerdə işə düşmüşsünüz də, qardaş. Nəysə, ey Fəxrim, mən gedim. Çınar müəllim mənə gözləyir, yaxşı deyil, işini gözlədim. Gedək, mən də sənə ötürüm, biraz da hava alım. Yaxşı, Fəxrim. Yaxşı yox. Getdim. Buralarda yanına baxsın, sən gəl. Hələlik. Hələlik. Başqa yolun yox deyə cürlət. Getdik. Salman, salam qardaş. Mən pulu düzəltdim. Gəl götür. Hə, rayondayam. Sən otur bir maşına gəl, çatanda xəbər elə, özüm qarşılayacam səni. Hələlik.